Videonun sonunda kanala abone olmağı ve videonu beğenmeyi unutmayın. Bugündən Bakı, Sumqayıt, Gəncə, Yevlax, Masallı, Cəlləbad, Mingəçevir şəhərlərinin və Abşeron, Bərdə, Salyan, Xaçmaz, Göranboy, Göygöl rayonlarının ərazisinə giriş çıxış qaydaları müəyyənləşib. Nazirlər Kabinetinin qərarına əsasən, sərt karantin rejimi tətbiq olunan şəhər və rayonlara giriş çıxış aşağıdakı qaydalara uyğun olaraq həyata keçiriləcək. Yaxın qohumunun dəfnində iştirak etmək istəyən şəxslər Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin növbətçi hissələri idarə etmə xidmətinin 102 xidməti zəng mərkəzi vasitəsilə alınan icazə əsasında. Təxirə salınmaz tibbi zərurətlə və ya qrafik üzrə müalicə almaqla əlaqədar həkim tərəfindən verilən arayış əsasında beynəlxalq və ölkə daxili uçuşlara müvafiq reys üçün bileti olan şəxslər biletlər əsasında dövlət sərhədində müvafiq qaydada ölkəyə daxil olan şəxslərin yaşadıqları və ya olduqları yerə gəlməsinə isə onların pasportuna vurulmuş ştamp əsasında